məni gecə növbəsində psixi təsirlər göstərib. Orada məsələn mənə deyib ki, yemək vaxtın yoxdur, sən burada qulsan, qul işləməlisən. Şirkət rəhbəri, nə onun digər müavinləri, mənə bu işimə bir çarə qalmadılar. Mən məcbur qaldım, işdən azad oldum. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Osman Abbasov bildirir ki, o Sumqayıtda yerləşən Azərsun Holding aid kağız karton kabinatında 10 ildir ki işləyirdi. Lakin 2 aydır ki məcburiyyət qarşısında qalaraq işdən çıxıb. O deyir ki, idarədə çalışan mühəndis Şaiq Mirzəcanov ona qarşı mənəvi təzyiqlər göstərib və bundan əlavə digər işçilərə də eyni hal yaşadır. Məqsəd isə onları bezdirərək iş yerlərindən çıxmaları və bunun yerinə öz yaxın adamlarını işlə təmin etməsi olduğunu deyir. Şikayətçi əlavə edir ki, səhətində yaranan narahatlığa görə gecə növbəsində çalışa bilməyəcəyini və əvəzinə gündüz növbəsində çalışa biləcəyini deyib. Bununla razılaşmadıqları üçün o məcburiyyət qarşısında qalaraq işdən çıxıb. 2 aydır işsiz qalan vətəndaş kanalımız vasitəsilə Azərsun Holding rəhbərliyinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Tamam, xoş gördük. Mənim şikayətim, mən məcbur qaldım, bu videonu çəkdim. Azərsun Holding'in rəhbərliyinə dəfələr ondan qaynar xəttində şikayət eləmişəm. Mənim şikayətimə lakin heç kim baxmayıb. Mən Azərbaycan kağız kartının istisalat kombinatında işləmişəm. Mən orada bezdirib, mən 10 ildə orada işləmişəm. 3 uşağım var, yedim kirayə və Allah, Sumqayıt şəhərində. Mən hal-hazırda 60 gündür, 2 aydır mən işdən azad olmuşam. Mənim şikayətim, mən oradakı mühəndis Şahin Mizdacanovdandır. Məni gecə növbəsində psixi təsirlər göstərib. Orada məsələn mənə deyib ki, yemək vaxtın yoxdur, sən burada qul işləməlisən. Mən çox xahiş edirəm, Azərsun rəhbərliyindən çox xahiş edirəm. Əgər bu video görüntünü görürsən, mən qəbul eləsin, qəbula düşmək istəyirəm. Mən qısa video çəkməklə, mən hər şeyi orada demək istəyirəm. Mən Azərsun Holding qəbul eləsin, mən səbəbsiz yerə orada çıxmışam, özüm strik nevruz olmuşam və skoru gəldi mənə oradan aparıb, həkimin qoyduğu diagnozda mən infarkta doğru, yəni mənim xəstəliyim infarkta doğru gedirmiş. Və mən məcbur qaldım, həkimin verdiyi arayışı mən aparıb şirkət direktoruna təqdim elədim. Arayışda əsasən yazılmışdı ki, gecə növbəsindən 2 ay azad olmalıyam və müalicəmə davam edib işimi işləməliyəm. Lakin buna baxmayaraq heç bir nə şirkət rəhbəri, nə onun digər müavinləri mənə bu işimə bir çarə qalmadılar. Mən məcbur qaldım, işdən azad oldum. Mən çox xahiş edirəm Azərsun rəhbərliyinə. Mən Azərsun mənim üçün akademiyadır. Mən orada çox işləmişəm, 10 il işləmişəm. Maaşımı vaxtında almışam. Heç bir maaşdan mənim şikayətim yoxdur. Sadəcə mənim orada Şahin Mitacan mühəndis kimi orada köhnə işçiləri bezdirib oradan çıxartmaq məqsədi ilə və öz qohum əqrəbəni oraya işə düzəltmək məqsədi ilə bu planları qurublar. Yenə də çox xahiş edirəm, 2 aydır mən işsizəm, Azərbaycan Respublikasının vətəndaşıyam, Sumqayıt şəhərində hal-hazırda kirayə yaşayan 3 övladım var, məktəbə uşaqlarımı göndərə bilmirəm, heç nə ala bilmirəm, heç bir yerdə gəlirim yoxdur. Banklar məni sıxır, kreditləri məni sıxır.